Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondunun keçmiş icraçı direktoru Vüqar Səfərli milyonlarla manatlıq mənimsəmədə ittiham olunaraq həbs edildi. Kütləvi dəstək fondu ləğv olundu. Onun yerində Media İnkişaf Agentliyi yaradıldı. Niyə? Onlayn və audiovizual medianı da əhatə edəcək agentliyin yaradılmasında məqsəd nədir? İzah edirik. Prezident İlham Əliyevin imzaladığı nizamnamədə deyilir ki, Media İnkişaf Agentliyinin məqsədi medianı inkişaf etdirmək, audiovizual, çap, onlayn media subyektlərinin fəaliyyətini stimullaşdırmaqdır. Lakin agentliyin işi təkcə bunlar deyil. O həm də sahibkarlıq fəaliyyəti ilə məşğul ola, məhkəmədə iddiaçı və ya cavabdeh qismində çıxış edə, mütəxəssislər hazırlaya və medianın inkişafı üçün maliyyə tədbirləri həyata keçirə bilər. Bəs əslində dövlət medianın inkişafını, söz və fikir azadlığını necə təmin etməlidir? Ümumiyyətlə buna qarışmalıdırmı? Media eksperti Əsgər Məmmədli düşünür ki, yox. Dövlətin əsas öhdəliyi qarışmamaqdır. Dövlətin media və ifadə azadlığı aspekti ilə öhdəliyi qarışmama öhdəliyi. Yəni qarışıb onu tənzimləmək və inkişaf etdirmək yox. Ona mühit yaratmaq və qarışmamaq. Bunun istisnası sadəcə lisenziyalı fəaliyyət göstərən radio sahəsinin lisenziyalaşması. Medianı bu tip tənzimləmə yönəlik cəhdlər və onu təbii ki, tənzimləmə adı altında həm də kontrolda saxlama cəhdləri hökumətin mediaya qarışma siyasətidir və bu əslində yol verilməz. Kivə Dövlət Dəstəyi Fondundan fərqli olaraq agentliyin səlahiyyət dairəsinə onlayn və audiovizual mediada daxildir. Ələsgər Məmməd də deyir ki, audiovizual media geniş anlayışdır və şərhə açıqdır. Bura hətta nizamnamədə adı qeyd olunmasa da, sosial şəbəkələrdəki canlı yayımı da aid etmək olar. Çünki məzmun olaraq o da səs və görüntüdən ibarətdir. Qurumla bağlı mübahisəli digər məsələ isə onun həm tənzimləmə funksiyasının olacağı, həm də media məhsulları istehsal edə biləcəyi ilə bağlıdır. Media eksperti hesab edir ki, bu mənafelərin toqquşmasıdır və yol verilməzdir. Düşünün ki, bir sahədə iki komanda var, futbol oynayır. Hakim də yeri gələndə qollar atır və deyirkən də mən hakiməm. Yəni, təxminən bunlar bənzəyəcək. Yəni, medianın inzibati sanksiya tətbiq edəcək jurnalistlərə və media qurumuna. Həm də özü media məhsulları istehsal edə biləcək. Bu özü də ümumiyyətlə, mənafələr toqquşması baxımından düşünürəm ki, yol verilməzdir. Agentliyin nizamnaməsində jurnalist Seymur Kazımovu da narahat edən və onun üçün sual doğuran məqam var. Nizamnamədə deyilir ki, agentlik onlayn və çap mediasında inzibati xəta aşkar etdikdə, inzibati xətalar məcəlləsinə uyğun olaraq tədbir görə bilər. Əgər cinayət əlaməti aşkar edilərsə, onda agentlik aidiyyəti qurumlara məlumat verir. Bunu kimin necə icra edəcəyi isə müəmmalıdır. Yəni, kim müəyyənləşdirəcək agentlikdən ki, hansı jurnalist inzibati olaraq səhvə yollayır? Yəni, bunun üçün bir ölçü meyarı varmı? Orada əyləşən insanlar hüquq mühafizə orqanlarından əməkdaşıdır, məhkəmə əməkdaşıdır, prokurorluq əməkdaşıdır, bilmirik. Yəni, ümumiyyətlə, agentlik nə üçün belə bir işlə məşğul olsun ki? Əgər jurnalistin fəaliyyətində qanun pozuntusu varsa, bununla əlaqədar qurumlar məşğul olur da. Yəni, bunun üçün agentlik nə üçün belə bir səlahiyyət sahibi olur? Bu mənə doğrusu aydın deyil. Jurnalist hesab edir ki, əslində medianın inkişafı üçün azad mühit, azad bazar yaratmaq kifayətdir. Agentliyin fəaliyyətinə gəlincə isə onun mexanizminin necə olacağını bilmək lazımdır. Yəni, niyyət yaxşıdır. Niyyətləri kağız üzərində normaldır və qeyd etdiyimiz kimi mexanizmlərini görmək istəyir. Yəni, tamam o söz azadlığı da necə təmin edəcək? Təmin edəcək. Yəni, bunu hansı mexanizmlərdən edəcək? Yəni, və yaxud da hansısa bir redaksiyanın iqtisadi müstəqilliyini, iqtisadi dayanıqlığını necə formalaşdıracaq? Zərərsiz reportyorların hazırladığı Beynəlxalq Mətbuat Azadlığı indeksində Azərbaycanın yeri hər il daha da geriləyir. Eyni zamanda Azərbaycanda mediaya bu qədər çox baskı edə biləcək səlahiyyətlərə malik olan yeni agentlik yaradılır. Onsuz da sıxışdırılan müstəqil mediaya bu agentliyi necə təsir edəcəyi isə hələlik məlum deyil.